bayraqların üstündə aslan vardır, evlərinin qapısında aslan vardır, məclislərinin qapısında aslan vardır, məscidlərinin qapısında aslan vardır, kilisələrinin qapısında aslan vardır, bu da qərbdə parlamentlərinin qapısında aslan vardır. Həqiqətə aslanı görür, heç demiş var, bu aslan bu da yırtıcıdır da, əgər heyvan kimi baxılır. Amma elə onlar da baxışları ilahi ona görə. Yəni ki, necə ki bizdə bozqurt o heyvan deyil, o dağda gezen yırtıcı heyvan değil, belki ilahi bir elçidir. Allah'ın tarafından, ölügenin tarafından, qaraxanın tarafından insanı kurtarmak için gönderen bir elçidir. Elə onlarda da o müqəddəsdir. Ama nedensə bizim kutsallarımıza saldırırlar, bizimkini aşağılayırlar. Ama hemen adamlar baxımda görürler ki, mesela onlar da aslanı her yere takıpla, her yere asırlar, her yerde görünür, bütün kağızlarının üstünde, altında, sitelerin görünür, hiçbir şey eləmir. Ama elmi olarak araştırılmıyordu maalesef, ta 1960-cı illerden bunu bir Türk profesör, master tezisinde araştırmıştı ve ondan sonra təbii ki, Amerika üniversitelerində, Japon üniversitelerində, İngilistan üniversitelerində bu məsələ araşdırılmışdır, geniş araşdırılmışdır. İsteyenler olsa, İngiliz dilinde çok kaynaklar var. Maalesef öz dilimizdə yoxdur. Yəni bizimkilər eləmiblər da, araşdırmamış. Biz o kadar özümüzdən ediblər ki, Babəkimizi tanımıyoruz. Babəkin 1200 il yaşı vardı, tanımıyoruz. Qalsın ki, insanın yaratığına, Türk metodolojisine geçsek ki, ne tarixe gelir ki, onu hiç vurmak olmaz, təxmin eləmək olmaz. Onu gelip araştırmak için təbii ki, lazımdır ki, dövlətlər, büdcə qoysunlar, mütəxəssislər, onu bir elmi kimi götürüb, ixtisas kimi götürüb, oxusunlar. Hə, məsələ, fasların metodolojisini bilirik. Hindilərin metodolojisini bilirik, ama özümüzünkünü bilmirik ya. Maalesef bilmirik. İndi bizdən de qadağan ediblər, böylərimiz buna dikkat eləmir, dinlədi, indi cübrən eləmədi. Yəni bunlar olunsaydı, indi hər kəs bunları, bu məsələləri, bu da gəlb danışmağa ehtiyac yoxdur ki, necə ki, İslam'a görə hamımız bilir ki, müsəlmanıq, demək ki, peyğəmbərlərimizi də tanıyırıq, imamlarımızı da tanıyırıq, qaydalarını da bilirik. Lazım da hər gün birisi gəlsin, bizə desin ki, bilinən. Ona görə gərək araşdırılardı, maalesef elmi olaraq, dediyim kimi, 1960-lardan Türkiye'de bir master derecesi alan, üniversitede çalışan master tezisti kimi bir Türk bunu araştırıp lohalardan, daş yazılarından, dastanlardan, nağıllardan toplayıbdır. Sonrası demek qərb üniversitelerinde dikkat çekildi. Qərbi de bizden çok tanıyırlar. Baxın, hemen o qaz söhbəti çolundu, büyük qaz, bir qanadı şərqlədi, bir qərbləri veya hər kişi ki quş formasında qaz kimi gedir, suyun altından torpaq gətirir. Qızıl dərinlərdə, Amerikada, Kanada'da da eyni metoloji var. Onlar da inanırlar ki, yer suyudur ve suyu altında quş çəkdi, torpaq gətirdi, tövdü ve torpaq düzəldi, insan yarandı, onun üstündə yaşadı. Yani bu düşüncənin nə qədər qədim olduğunu göstərir. Zərtüş dinləri, ondan sonra gələn bütün dinlər buradan, çünki bugün tarix göstərir ki, yer üzündə ən qədim yaşayan, baxın, baxdı ki, bütün dinlərdə biz Adəm Həvvanı görürük, İngilizlər elə Adəm, ondan sonra Ərəblər elə Adəm Həvva, bu həmən ayatan və ayvadan gəlir, Türk metodolojisindən axı gəlir, o məmnuə meyvəsi, o fəlsəfə, yarayış fəlsəfəsi oradan axı gəlir. Demek ki, bizden alınıbdır. Yani onlarınki bizə bənzir, bizimki onlara deyil. Yani bir şeyin əsli olar, o nə düzəldərsən ona bənziyər də. O, demek bu əsli var idi, biz bunlardan qabaqcadan var idi, biz onlara bənzəmirik ki, onlar bizə bənzir. Onlar bizdən təqlid edir və onlar bizdən öyrəniblər. Məsələn, Azərbaycanın bir çox yerində belə inanc vardır ki, qurd, əgər bir qurdun gözü, ölmüş bir qurdun gözünü götürsən, onun sürməyə qatarsan, toz edersen, sürmüyə qatarsan, herhangi bir gözə çeksen, o qut kimi görür, uzaq görür, o gözə heç zaman zərər gəlməz, ağrımaz və s. Yəni, bu qurda olan kutsallıqdır. Mən Atatürk'ün qurda görə
bir çalamıyla şöhretini kurtardı. Türkiye'de Elmler Akademisi yaranında, Türk El Merkezi yaranında Atatürk'e, büyük atamıza, büyük liderimize Atatürk'e müracaat edildiler ki buna ne tercih edersen, ne kimi bir logo düzenler. Atatürk diye Tanrı dağları önünde elinde meşal tutan bir bozgurdu. Bu meşal genç Türkiye Cumhuriyeti'nin ilhamının ifadesi olsun. Ergenekon'dan çıktığımız kılavuz olan bozgurt Türklüğün Anadolu topraklarında Anadolu topraklarındaki yeni devletinin kurulmasının ifadesi olsun. Yani demek Atatürk'ün de bozguttan anlayışı hemen o ilim ve zeka uzak görenliğini ve o kutsallıktır ki bütün türlerde olmuş.